Həqiqətən, bahalaşma ilə bağlı sosial vəziyyət çox gərginləşib. İnsanlar bu bahalaşmanın nəticəsində yoxsullaşıb və mən hətta deyərdim ki, bugün Azərbaycanın 70% əhalisi artıq yoxsul yaşayır. Rəsmi rəqəmlərdə bunu 5-6% deyirlər, xeyr, 70%-ə qədər insanlar yoxsul yaşayır və bugün Azərbaycanın restoran və kafelərində, şadlıq evlərində olan çalçağıra baxıb, orada olan növbələrə baxıb, heç də Azərbaycan xalqının ümumi yaşayışını qiymətləndirmək olmaz. Amma o da göstərici, deyilmi? Bəzən restoranların qabağındakı sıxlığı görəndə mən də fikirləşirəm ki... O göstərici olsun, o bir 30% insanlar var, eyni insanlardır. Bugün bu restoranda, sabah o bir restoranda. O insanlar eyni insanlardır. Sadəcə köç edir bir yerdən başqa yerə. Amma ümumilikdə isə illərlə heç restoran, kafe üzü görməyən insanlarımız var. Bunları nəzər almaq lazımdır. İndi biz deyirik ki, bahalaşma dünyada baş verir. Bəli, bahalaşma dünyada baş verir. Mən dünən Finlandiyanın bura 7 nəfərdən ibarət nümayəndə heyəti gəlib. Dünən mən onlarla da görüşdüm. Bir yerdə yemək yedik, söhbətləşdik və onlara sual verdim. Dedilər ki, Finlandiyada da bahalaşmaya etirazlar var. Çox bahalaşma gedib, insanlar narazılıq eləyir. Amma orada insanların əmək haqları rəqabətlidir. Nə qədər bahalaşma da olsa, o insanlar üçün problem yaratmayacaq ciddi şəkildə. Amma məsələ burasındadır ki, Azərbaycanda bahalaşma olur, insanların qazancı yerində sayır. Məsələ burasındadır. Bugün insan 100 manatla yaşayırdı. Bugün bahalaşma artıq onun pulunun dəyərini 30 manata çevirib, indi 30 manatla yaşamalıdır. Yəni, bunun, baxın ki, 70% oradan gəlir ki, bunun həyat səviyyəsi aşağı düşüb. Və nə etmək olar? Nə etmək budur ki, bu insanların qazancını artırmaq lazımdır. Bahalaşmanın qarşısını ala bilmirik, mümkün də deyil. Demək, nə etmək lazımdır? İnsanların qazancını artırmaq lazımdır. İndi təbii ki, prezidentin sərəncamı ilə, cənab prezidentin sərəncamı ilə müəyyən artımlar oldu. 20%, 30%, 40%-ə qədər bəzi artımlar oldu. Amma bu ümumilikdə isə, məsələ burasındadır ki, deyək ki, pensiya alanlar, müavinət alanlara təsir etdi, amma bunun da müqabilində artım bahalaşma və onu təmin etmək iqtidarında deyil. Amma bəs indi gəlin götürək ki, 1 milyon 600 min hökumətin qəbul etdiyi muzlu işçi var. Mən isə bununla razılaşmamışam, parlamentdə də demişəm, mənim üçün bu rəqəm 2 milyon yarımdan çoxdur. Bu insanlar hansı artımla yaşayır? Bunların, deyək ki, bir pensiyonərə tutaq ki, bir 15-20 manat artımı oldu. Amma ölkədə 2,5 milyona yaxın insan var ki, bu muzlu işçidir. Bunun heç nədə artımı yoxdur. Bu necə yaşayacaq? Bu nə ilə dolanacaq? O insan gedib hər hansı bir yerdə muzlu iş tapıb dolana bilərdi. Amma bugün Azərbaycanda iqtisadiyyatın müxtəlif sektorlarında tormuzlayıcı amillər var.